Salam, hər vaxtınız xeyir olsun hörmətli müəllimlər. Hər birinizi salamlayıram. Bu gün mən sizlər üçün MHM tədris mərkəzinin kitabından ə, kəmiyyət çevrilmələri mözusuna aid növbəti test tapşırıqlarının həllini izahını verəcəm. Ötən video dərslərimizdə 32-ci sualda qalmışdıq. 33-cü sualımıza baxaq. Sual belədir: 1 saat - 24 dəqiqə çıxılsın 24 dəqiqə 24 saniyə bərabərdir nəyə? İndi tapmalıyıq. E, Burda fikir verisiz, həm saat var, həm dəqiqə var, həm saniyə var. Ona görə e, əvvəlcə biz 1 saati çevirərək dəqiqəyə sonra hesablamamızı aparaq. 1 saatımız 60 dəqiqədir. Deməli biz onu da hesablamalıyıq. 60 dəqiqə çıxılsın 24 dəqiqə çıxılsın 24 dəqiqə 24 saniyə Əvvəlcə 60-dan 24 çıxaq. Qalacaq 36 dəqiqə. Sonra 36 dəqiqədən də çıxacaq 24 dəqiqə 24 saniyəni. 2 versis. Burada 36 dəqiqədir, amma burada dəqiqə və saniyə var. 24 dəqiqə 24 saniyə. Ona görə 1 e, dəqiqəmiz 60 saniyə olduğu üçün 35 dəqiqə 60 saniyə yazırıq. 60 dəqiqə e, 30, 36 dəqiqənin əvəzinə. Deməli 36 dəqiqənin əvəzinə yazdık 35 dəqiqə 60 saniyə. Bundan çıxırıq 24 dəqiqə 24 saniyə. 60-dan 24 çıxırıq, qalır 36 saniyə. 35-dən də 24 çıxırıq, elə 11 dəqiqə. Cavabımız oldu 11 dəqiqə 36 saniyə. Görək düzgün cavabımız B variantı. Növbət sualımız 34-cü sual. 10 həftə 22 saat 34 dəqiqə - 3 həftə 18 saat 56 dəqiqə. Burada həm həftə var, həm ə, saat var, həm dəqiqə var. İndi ə, yazaq verilənləri. 10 həftə 22 saat 34 dəqiqə. Bundan çıxırıq 3 həftə 18 saat 56 dəqiqə. İndi fikirlərin, dəqiqədən dəqiqəni çıxırıq əvvəlcə. Ən kiçik, həmişə belə tipli ə, misal olanda ə, onda ən balaca vahiddən başlayırıq. Dəqiqədən dəqiqəni çıxırıq. 34-dən 56-nı çıxmaq mümkün deyil. Ona görə biz bax burdan 22 saatdan 1 saat azaldırıq, olar 21 saat. Və həm də 1 saati 60 dəqiqə kimi yazırıq 34-ün üzərinə gəldik üzərinə 60 dəqiqə. İndi e, yeni çevrilmələrlə yazsaq bizə nə alınacaq? 10 həftə oldu 22 saatın əvəzinə 21 saat, 34 dəqiqənin əvəzinə 34 üstünə 60 əlavə elədik axı. Oldu 94 dəqiqə. İndi bundan çıxırıq 3 həftə 18 saat 56 dəqiqəni. İndi hər hansı bir birindən çıxmaq mümkün olacaq. 94-dən 56 çıxırıq, qalır 38 dəqiqə. 21-dən 18 çıxırıq, eləyir 3 saat. 10 həftədən də 3 həftə çıxırıq, eləyir 7 həftə. Deməli, 7 həftə, 3 saat, 38 dəqiqə. 7 həftə, 3 saat, 38 dəqiqə, düzgün cavabımız C variantı. Növbəti sualımız 35-ci sual. 5 kilometr, 6 metr, 7 desimetr, 8 santimetr və 9 millimetr neçə millimetrdir? Deməli 1 kilometrimiz 1000 metrdir. Onda 5 kilometrimiz elə 5000 metr. 5000 metrimizi metrdən kiçik vahidə desimetrə çevirsək bir dənə sıfır əlavə edirik yanına. Desimetr santimetrə çevirsək bir dənə də sıfır əlavə edirik. Santimetrdə millimetrə çevirsə bir dənə də sıfır əlavə edir. Deməli 5 kilometrimiz 5 milyon millimetrdir. Üzərinə gəldik 6 metr. Deməli 6 metrimiz 6 e, 60 desimetrdir. 600 santimetrdir. 6000 milimetrdir. Növbəti 7 desimetr. 1 desimetrimiz 100 millimetrdir. 7 desimetrimiz 700 millimetr. Sonra 8 santimetrimiz 80 santimetr. Əy 80 millimetr üzəsilirəm. Üzərinə gəlsin 9. Hamsı da millimetr. Millimetr və millimetr. Bunların hamısını altbal toplasaq eləcək 9 8 7 6 2 dən 0 və 5. Deməli 56789. Görürsüz harda doğru cavabımız? Baxın C variantı. Düzgün cavabımız 35-ci sual C variantı. 36-cı sual. 25 saat 6 dəqiqə çıxsın 4 saat 16 dəqiqə. Eee bunu saatı dəqiqəyə çevirib hesablamaq da olar və ya da ki saatdan-saat dəqiqədən-dəqiqə çıxıb hesablamaq da olar. E, gəlin elə birbaşa hamısını dəqiqəyə çevirib hesablayaq. 1 saatımız 60 dəqiqədir. Onda 25 saatımız 25-i vururuq 60-a. Elirik 1500 1500-ün də üzərinə 6 əlavə eləsək eləyəcək 25 saat 6 dəqiqənəvəzinə 1506 dəqiqə. Bu belə. İndi 4 saatdan 6 dəqiqəmizi hesablayaq. 4 saatdan 6 dəqiqə, 1 saatımız 60 dəqiqə isə 4 saatımız eləyəcək 240 dəqiqə. Ona da də üzərinə 16 gəlsək eləyəcək 256 dəqiqə. İndi bunların hamısını yazdıq. İndi çıxman aparaq. 6 6 çıxdı 0. 10-dan 5 5. 4-dən 2 2, barda da 1. 1250 dəqiqə. Cavabımız 1250 dəqiqə. Düzgün cavabımız D variantı. Növbət sualımız 1 litrimiz neçə kub millimetrdir? Yətdə qalsın 1 litrimiz 1 kub desimetrdir. Kub desimetrdən kiçikdir 1 kub santimetr. 1 kub santimetrdən də kiçik olan 1 kub millimetrdir. Bunların hər birinin arasında 1000 də nə qədər fərq var? 1000 Burada da 1000. Onda 1 litrimiz, yəni 1 kub desimetrimiz nəyə bərabərdir? 1000 vurax 1000. 1000 1000. Yəni 1 milyon kub millimetrdir. 1 milyon kub millimetrimizdə burada düzgün cavabımız E variantına. 38-ci sualımız. Doğru olanları seçin. Baxaq görək hansılar doğrudur. 12 hektarımız deyir ki 120.000 kvadrat metrdir. Bəli. 1 hektarımız 10.000 kvadrat metrdir. Onda 12 hektarımız 12-ni vururuq 10.000-ə 10 eləyir 120.000. 1-ci doğrudur. 1-ci doğrudusa onda C variantı səhvdir, D variantı səhvdir. Getdi. İkinci sualımız ə, 50 ar 5 sotdur. Xeyr. 1 arımız ilə 1 sotdur. Ar sot deməkdir. Eyni mənanı kəsb edirlər. 50 arımız 50 sot olmalı idi. İkinci də səhvdir. E, getdi ikinci də. E, sonra üçüncüyə baxaq. E, 10000 kvadrat metrimiz 1 hektardır. Bəli. 3-cü doğru cavabdır. Deməli, 1-ci e, doğru oldu, 3-cü doğru oldu. Yazdıq plus. 4-cü 6 kvadrat kilometrimiz 6000 ardı. Bu xeyr. Bu səhvdir. E, çünki e, deməli 1 kvadrat, e, kvadrat kilometrimiz 1 kvadrat kilometrimiz 1 milyon kvadrat metrə bərabərdir. 1 milyon ıı, kvadrat metrə bərabərdir və bunu da ara çevirsək, əgər ıı, ara çevirəndə yanından 2 dənə sıfıra atmaq lazımdır. Onda 6 kvadrat kilometrimiz 6 milyon kvadrat metrdir və bunun yanından 2 dənə sıfırı biz götürsək, deyək ki, bax 2 dənə sıfır götürdük. Yerdə nə qaldı? 60000 amma bizə 6000 verib. Ona görə səfdir. 4-cü e, də səfdir. 5-inciyə baxaq. 20 hektarımız belə bir böyük ədəd verib. E, i̇ndi ona baxarıq. E, görək düzgün verib yoxsa yox. 20 hektarımız əvvəlcə kvadrat metrə çevirək. Yanına 4 dənə sıfır əlavə edirik hektarı metr, kvadrat metrə çevirmək üçün. Kvadrat metrdən kvadrat desimetrə çevrəndə 2 dənə sıfır də əlavə olunur. kvadrat desimetrə kvadrat santimetrə çevrəndə yenə 2 dənə sıfır əlavə olunur. Deməli görə 2-nin yanında neçə dənə sıfır oldu? Baxaq. 1 2 3 4 5 6 7 8 9 dənə sıfır olmalıdır. 20 hektarın yanında da indi neçə kvadrat santimetr? 9 dənə sıfır olmalıdır. Görək 1 2 3 4 5 6 7. Xeyr, 7 dən sıfır var, ona görə bu da səhvdir. 5-ci də səhvdir. Deməli E variantı burdan səhvdir. Qaldı 6-cı doğrudur yoxsa 7-ci doğrudur, ona baxaq. 6-cıda da belə bir böyük ədəd verib bizə. Ə, əvvəlcə gəlin 7-cinə baxaq, o çox böyük ədəddir. 5800 hektar verib. Görək 5800 hektarımız neçə kvadrat santimetrdir? 5800 hektarı əvvəlcə kvadrat metrə çevirək. Kvadrat metrə çevirmək üçün yanına 4 dənə sıfır əlavə edirik. Getdi yanına 4 dənə sıfır. Kvadrat metrdən kvadrat santimetrə çevirmək üçün 4 dənə də sıfır əlavə edirik. Ümumiyyətlə neçə dənə sıfır oldu? 1 2 3 4 5 6 7 8 9 10. Deməli 58-in yanında 10 dənə sıfır olmalıdır. Görək indi 7-ci də bax bu variantda 58-in yanında On dənə sıfır var yoxsa yoxdur? 1 2 3 4 5 6 7 8 9 10. Bəli, 58-in yanında 10 dənə sıfır var. Deməli 7-ci də oldu doğru cavab. Deməli bizim doğru cavablarımız nə oldu? 1-ci, 3-cü və 7-ci. 1 3 7 doğru cavabımız oldu A variantı. Keçə növbəti sualımıza 39-cu sual. 72 hektarımız deyir neçə ardır? Yadda qalsın, 1 e, hektarımız 100 ara bərabərdir. Onda 72 hektarımız 72-ni vururuq 100-ə. 7200 ard deməkdir. 7200 ardda doğru cavabımız B variantı. Əziz müəllimlər, bununla da növbəti video dərsimizin sonuna gəldik. Bu video dərsdə biz MHM-in tədris mərkəzinin kitabından kəmiyyət çevirmələrinə aid test tapşırıqlarının həllini ilə tanış olduq. Növbəti video dərsdə digər test tapşırıqlarının həllini ilə tanış olacağıq. Sonda hər birinizə Xaşim kanala abunə olub Videoları bəyənərək mənə dəstək olmağınızdır. Hər birinizə Miq və sertifikat imtahanında uğurlar. Sağ olun, salamat qalın.